Salam değerli izleyiciler, hər birinizi kanalımızda hoş gördük. Bugün sizlerle riyaziyyat test toplusu ikinci hissedən trigonometrik funksiyalar bölmesinin devamını işleyirik. Y bərabərdir sinus x, cosinus x, tangens x ve kotangens x funksiyaları, onların grafikleri çevrilmeleri haqqında danışacağıq. Dərsə keçməzdən öncə sizdən kiçik bir xahişim var. Kanalıma abunə olmağı, videolarımı bəyənərək dəstək olmağı unutmayın. Fikir və təkliflərinizi də şərhlər bölməsindən bizə bildirə bilərsiniz. Keçək dərsimizə Y bərabər sinus X, cosinus X funksiyalar və onların xassələrindən danışaq. Birinci sualımız Y bərabərdir cosinus kvadratı X, çıxaq sinus kvadratı X. Funksiyasının ən kiçik müsbət dövrünü tapın deyir. Öncə bunu bir adlı funksiyaya keçirtməliyik, yəni sadələşdirməliyik. Cosinus kvadratı x çıxaq sinus kvadratı x trigonometrik bir düsturdur və bu bizə cosinus 2x-i verir. Cosinus 2x-i verdiyinə görə artıq bu funksiyanın müsbət dövrünü təyin edə bilərik. Sinus və cosinus funksiyalarının təht dərəcədən əsas dövrü 2π'dir. X'in əmsalı da 2'dir. Gətirib bir-birinə böləndə biz sadəcə π'ni alırıq. Dövrü tapmaq üçün düsturumuz buydu. Funksiyanın əsas dövrünü götürürdük, bölürdük X'in əmsalına. Yəni düstur bu şəkildə T bərabərdir. Əsas dövr 2π bölək K. X'in əmsalı modulda K hətta. Geçək ikinci sualımıza. İkinci sualımızda da Y bərabərdir 1 çıxaq. 2 kosinus kvadratı x. Bu da yine bir trigonometrik düsturdur ve hatta birin yerine sinus kvadratı x, üstüne gelip kosinus kvadratı x yazıp sadeleştirip de almaq olar. Ama bəri baştan da yazmaq olar. Mənfini qabağa çıxarsaq, 2 kosinus kvadratı x çıxaq 1. Bu da bize verir mənfi kosinus 2x'i. Yenə də mənfi kosinus 2x'i verdi. Bizdən ən kiçik müsbət dövrü uçur. T bərabərdə kosinus funksiyasını və sinus funksiyasının təht dərəcədən əsas dövrü 2π'dir. X'in əmsalı isə 2'dir. 2'ye böləndə yenə π qalır. Sonra keçək üçüncü suala. A'nın hansı qiymətində π 3π bölə 2 parçasında kosinus x bərabərdə a çıxaq 1 tənliyi doğru olar. Parçamız hansıdır? Π'dən 3π bölək 2'ye kimi. Yəni, 3-cü rübün bucağıdır. 3-cü rüb. Kosinus x bərabərdir. A çıxaq 1 bərabərliyi doğrular. Kosinus funksiyası ümumiyyətlə mənfi 1-dən kosinus və sinus funksiyaları mənfi 1-dən 1 arasında qiymət alır. Yəni, qiymətlər çoxluğu mənfi 1 1 parçasındadır. 3-cü rübdə kosinus funksiyası 3-cü rübün kosinusu mənfidir. Ona görə biz A çıxaq 1-i 0-dan kiçik götürürük. Amma nə qədər də mənfi olsa, mənfi 1-dən aşağı ola bilməz. Ona görə bir tərəfində də mənfi 1 yazırıq. Mənfi 1-lə 0-ın arasında mənfi qiymətlər alır. Həll eləsək, hər tərəfə burada A çıxaq 1 olduğuna görə bu mənfi 1-i ləğv eləmək üçün hər tərəfin üzərinə 1 əlavə edirəm. Mənfi 1 üstə gələk 1, kiçik də A çıxaq 1 üstə gələk 1. Kiçikdə 0 üstə gələk 1. Bu mənfilər getdi qaldı təkcə A, burada da 0. Kiçikdə A, o da kiçikdir 1. A 0 ilə 1-in arasında qiymət almalıdır. Bu da 0-dan 1-ə kimi 0 daxildir. 1 daxil deyil. Hətta burada ucu nöqtələri daxil olduğuna görə 0-ı da daxil edə bilərik. 0-ı da daxil edə bilərik. Geçək dördüncü suala. Dördüncü sual da bunu kimidir. B'nin hansı qiymətində 3π bölə 2π parçası, yəni dördüncü rübdə sinus x bərabərliyi doğrular. Sinus x bərabərdir 0,5 üstə gələk 1. Dördüncü rübün sinusu, dördüncü rübün sinusu mənfidir. Yenə də sinus alfa 1-lə mənfi 1 arasında qiymətlər alır. Dördüncü rübün sinusu da mənfi olduğuna görə mənfi 1-dən böyük 0-dan kiçik qiymətlər almalıdır. 0-ı da daxil edirik. Nəyə görə?
Bu isə 4-cü rübün sinusu mənfi olmalıdır. Mənfi isə 0-dan kiçikdir. Amma nə qədər mənfi olsa da, mənfi 1-i aşa bilməz sinusun xassəsinə əsasən. Hər tərəfə 0,5, hər tərəfdən 0,5-i çıxıram. Mənfi 1 çıxaq 0,5. Kiçikdir 0,5 üstə gələk B çıxaq 0,5. Kiçik bərabərdə 0 çıxaq 0,5. Bu 0,5-i ləğv eləmək üçün hər tərəfə onun əksini əlavə elədim. Mənfi 1,5, kiçikdir B, o da kiçikdir, mənfi 0,5-də. Belə bir ifadə alırıq. Mənfi 1,5, mənfi 0,5. 5-ci sualımızda fx bərabərdir sinus 3x üstə gələk 5 funksiyasının ən kiçik müsbət dövrünü tapın. Bayaq belə bir düstur yazmışdım. Sinus və kosinusun tək dərəcədən funksiyaları üçün əsas dövr t bərabərdir 2pi bölək x-in əmsalı 3-dür. Bunun dövrü oldu bu. 6-cı sualımızda y bərabərdir 2 sinus x bölək 5 funksiyasının ən kiçik müsbət dövrdür. Yenə sinusun dərəcəsi təkd isə 2pi bölək x-in əmsalı da 5-də 1-dir. 5-də 1. Bu da tərsinə çevrilir 2 dəfə 5, 10 pi. 7-ci sualımıza baxsaq. 7-ci sualda da y bərabərdir 5 sinus 3x funksiyası verilib və həmin funksiyanın yenə bizdən ən kiçik müsbət dövrünü tapmaq soruşur. Birinci baxırsınız funksiyanın sinus və kosinus funksiyaların dərəcəsinə. Əgər dərəcə təkd isə əsas dövr 2pi-dir, bölək x-in əmsalı k 3-ə. Həmişə onun da modulu götürülür. Elə bu da yenə bizə özünü verir. 8-ci funksiyada y bərabərdir 5 kosinus kvadratı x çıxaq 2 funksiyasının qiymətlər çoxluğunu tapın. Kosinus funksiyası 0 ilə 1 arasında qiymətlər alır. Daha doğrusu, mənfi 1 ilə 1 arasında qiymətlər alır. Hazırda kvadrat olduğuna görə, kvadratın yerinə mənfi də qoysaq, yenə bizə müsbət verir. Ona görə kvadratın yerinə ancaq 0-dan başlayıb qiymətlər qoyuruq. Kosinusun yerinə mənfi 1 qoyaq. Mənfi 1-in kvadratı 1, 5-ə vuranda 5, 3-ünü, 2-sini çıxanda kosinus mənfi 1 olsa 5 vuraq mənfi 1-in kvadratı çıxaq 2. Bu da verir 1, 1-i də 5-ə vuranda 5, 2-sini də çıxanda 3. Kosinus əgər 0-a bərabər olsa, 0-ın kvadratı 0, 5-ə vuranda 0, 5 vuraq 0-ın kvadratı çıxaq 2, cavab mənfi 2 edir. Kosinus əgər 1-ə bərabər olsa, yenə də 5 vuraq 1-ın kvadratı çıxaq 2, 3 edir. Onda deməli, bizim funksiyamız mənfi 1 ilə 1-də eyni qiymət alır. Niyə eyni qiymət alır? Çünki kvadratdır. Ona görə siz harada kvadrat görsəniz, yerinə 0-dan 1-ə kimi qiymətlər qoyun, kosinus və sinusda. Bizim bu qiymətlər oblastımız hardan hara dəyişdi? Mənfi 2-dən 3-ə kimi. Mənfi 2-dən 3-ə kimi qiymətlər oblastımız dəyişdi. Sonra keçək 9-cu çalışmaya. Y bərabərdir kosinus kvadratı 2x funksiyasının ən kiçik müsbət dövrünü tapın. T bərabərdir. İndi dərəcəsinə baxırıq. Sinus və kosinusun dərəcəsi cütdüsə, əsas dövrü pi götürülür. Tək olanda 2pi, cüt olanda sadəcə pi. Bölə x-in əmsalı 2. 10-cu çalışmamızda da y bərabərdir 3 sinus kvadratı x üstə gələ 2 funksiyasının qiymətlər çoxluğunu tapın. Yenə də sinus mənfi 1 ilə 1 arasında qiymətlər alır. Amma kvadrat olduğuna görə 0-dan 1-ə qiymətlərini qoyuruq. Sinus əslində, sinus funksiyası mənfi 1-dən 1-ə kimi qiymətlər alır. Lax, mənfi 1 qoysanız belə, sinus bərabərdir mənfi 1 olanda 3 vuraq mənfi 1-in kvadratı. Üstə gələk 2, mənfi 1-in kvadratı 1, 3-ə vuranda 3, üstünə 2 gələndə 5. Sinus 0-a bərabər olanda 3 vuraq 0-ın kvadratı plus 2. Bu da bizə 2 verdi. Sinus 1-ə bərabər olanda 3 vuraq 1-in kvadratı üstə gələk 2, bərabərdir yenə 5. Gördüyünüz kimi, mənfi 1 ilə 1 eyni qiymət verir. Ona görə kvadrat olanda elə 0-dan müsbət 1-ə qiymətlər qoysanız kifayətdir. Bizim qiymətlər çoxluğumuz 2-dən 5-ə qədər qiymətləri ala bilir. Oradan o tərəfə keçmir.
11-ci sualda həmçinin y bərabərdir 1 üstə gələ 2 kosinus kvadratı x funksiyasının qiymətlər çoxluğunu tapın. Kosinusun yerinə bir dəfə 0, bir dəfə 1 qoyacağım artıq. Kosinus kvadratı 1 ilə 0-ın arasında dəyişir. Çünki mənfi 1 beləndə də yenə 1 eləyir. 0 qoyanda 1 üstə gələ 2 vuraq 0, 1 üstə gələ 2 vuraq 0, 1 eləyir. 1 üstə gələk 1 qoyanda 2 vuraq 1-in kvadratı 1, 2 vurduq 2, üstündən 1 gəldi 3. Qiymətlər oblastımız 1-dən 3-ə qədər dəyişdi. Sonra keçək 12-ci çalışmamıza. 12-ci çalışmada y bərabərdir 4 çıxaq 2 sinus x funksiyasının qiymətlər çoxluğunu tapın. Sinus mənfi 1 ilə 1-in arasında dəyişir. Yəni sinusun yerinə bir dəfə mənfi 1, bir dəfə 0, bir dəfə də 1 qoyuruq. Sinus alfa bərabərdir mənfi 1 olarsa, onda y-imiz hansı qiymətlər alır? 4 çıxaq 2 vuraq mənfi 1. Sinusun yerinə mənfi 1 qoydum. Mənfi mənfiyə vuranda müsbət 2, 4 ilə 2-ni topladıq 6. Sinusun yerinə 0 qoysaq, y bərabərdir 4 çıxaq 2 vuraq 0, 0, 4-dən də çıxanda 4. Sinus 1-ə bərabər olsa, y bərabərdir 4 çıxaq 2 vuraq 1. 2-ni 1-ə vuranda 2, 4-dən də çıxanda 2. Onda qiymətlər oblastımız 2-dən 6-ya qədər qiymətləri almış oldu. 2-dən 6-ya qədər. 13-cü sualımızda y bərabərdir 5 sinus mötərzədə x üstə gələk pi bölək 4 funksiyasının qiymətlər çoxluğunu tapın. Ümumiyyətlə, yadınızda saxlayın ki, sinus alfa, alfanın nə olduğundan asılı olmayaraq, alfanın yanında alfanın hansı ifadəni göstərməyindən asılı olmayaraq, sinus mənfi 1 ilə 1 arasında qiymətlər alır. Onda buranı ümumi bir alfa kimi baxsaq, buraya ümumi bir alfa desək, sinus funksiyamız mənfi 1 ilə 1 arasında qiymətlər alır. Sinusun yerinə mənfi 1 qoyanda 5-ə vuranda mənfi 5 eləyəcək. Sinus x plus pi bölək 4. O da kiçik bərabərdir. Bir müsbət 1 qoyanda da 1-i 5-ə vurduq. Sinusun yerinə ümumi müsbət 1 qoyub 5-ə vuranda 5. Qiymətlər oblastımız mənfi 5-dən 5-ə kimi qiymətlər alır. 14-cü sualda eyni ilə bunu kim işlənir? Kosinus funksiyası buna bir alfa desək, kosinus alfa mənfi 1 ilə 1 arasında qiymətlər alır sinus kimi. Onda mənfi 1-i 3-ə vuranda mənfi 3, müsbət 1-i 3-ə vuranda müsbət 3. Cavabınız D variantı ödənir. Eyni ilə bunu kim işlənir? 15-ci sualımızda A-nın hansı ən kiçik qiymətində sinus 4x bərabərdir A çıxaq 8 bərabərliyi mümkündür. A-nın hansı ən kiçik qiymətində? Sinus alfa hardan hara qiymətləri alırdı? Müsbət 1 ilə mənfi 1 arasında qiymətlər alırdı. Onda yenə də bu funksiyamızın qiyməti, bax bu qiymət mənfi 1 ilə 1-in arasında olmalıdır. Mənfi 1, kiçik bərabərdir A çıxaq 8, o da kiçik bərabərdir 1. Yəni bu araya düşən bir qiymət ödənməlidir. Burada mənfi 8 var, yox eləmək üçün hər tərəfin üzərinə müsbət 8 gəlirəm. Bu bizə verir 8-dən 1-in çıxdıq 7, kiçik bərabərdir A, bunlar da getdi. Kiçik bərabərdir 9. Bizə də A-nın hansı ən kiçik qiyməti soruşduğuna görə 7-ni götürürük. Çünki bunu 7 daxildir və ödəyir. A-nın ən kiçik qiyməti oldu 7. 16-cı sualımıza baxaq. Y bərabərdir sinus alfa funksiyasının qiymətlər çoxluğunu tapın. Bura bir alfa desək, sinus alfa mənfi 1 ilə 1 arasında qiymətlər alır. Yəni, mötərzənin içərisinin argumentin bizə daxili yoxdur. 17-ci sualda da həmçinin buraya bir alfa kimi baxsaq, kosinus alfa mənfi 1-dən 1-ə kimi qiymətlər alır. Triqonometrik funksiyalardan hansının qrafiki koordinat başlanğıcından keçir? Kosinus x funksiyası koordinat başlanğıcından keçmirdi. Sinus x koordinat başlanğıcından keçir. Kotangens x koordinat başlanğıcından keçə bilmirdi. Tangens x plus 1 də koordinat başlanğıcından keçə bilmirdi. Ona görə koordinat başlanğıcından keçə bilən funksiyamız sinus funksiyasıdır. Çünki sinus 0 dərəcəli də elə 0 alır.
Sonra y bərabərdir 2 çıxaraq x funksiyasının qiymətlər çoxluğunu tapın. Bir dəfə sinusun yerinə mənfi 1 qoyuruq. 19. Y bərabərdir 2 çıxaq sinus x üstə gələk pi bölək 3. Sinus dedik ki, sinus alfa mənfi 1, müsbət 1 ilə mənfi 1 arasında qiymətlər alır. Bir dəfə buna bir alfa kimi baxsaq, sinusun yerinə gətirib y bərabərdir 2 çıxaq sinusun yerinə mənfi 1 yazıram. Mənfi ilə mənfi vuranda müsbət eləyir, toplayanda da 3. Bir dəfə 0 yazıram. 2 çıxaq 0, 2. Bir dəfə də 1 yazıram. Burada sinus mənfi 1-ə bərabər idi. Burada sinus 0-a bərabər idi. Gətirib yerinə yazmışıq. Burada da sinus müsbət 1-ə bərabər olduğu halda. 2 çıxaq 1, bizə 1 verir. Onda qiymətlər oblastı 1-dən 3-ə kimi dəyişdi. Sonra keçək 20-ci suala. 20-ci sual da buna uyğundur. Y bərabərdir 2 çıxaq kosinus x plus pi bölək 3. Bir dəfə kosinusun yerinə mənfi 1 qoysam, kosinus alfa bərabərdir mənfi 1 olsa, y bərabərdir 2 çıxaq mənfi 1, 2 üstə gələk 1, mənfi mənfi oranda müsbət edir, bu da 3. Bir dəfə kosinusun yerinə 0 qoyuram. Eyni ilə sinus kimi qiymətlər alır. Mənfi 1 ilə 1-in arasında kosinus da bu qiymət alır. Belə yaza bilərik. Kosinus alfa 1 ilə mənfi 1-in arasında qiymətlər alır və 3 dənə qiymətini yoxluyuruq. Y bərabərdir 2 çıxaq 0, 2. Y bərabərdir. Bir dəfə də kosinus 1-ə bərabər olsa 2 çıxaq 1. 1-ə. Yenə də qiymətlər oblastımız 1 ilə 3 arasında dəyişmiş oldu. 1-dən 3-ə kimi. Sonra keçək 21-ci suala. 21-ci sualda bizə deyir ki, ifadələrdən hansının qiyməti müsbətdir? Bu radian deməkdir. Bir də əgər başında dərəcə yoxdursa, onu radian başa düşürük və kosinus 1,5 vuraq 57 yazırıq radianı bucağa çevirmək üçün. 57-yə də vuranda hardasa bu verir 85 tam kosinus 85,5. 85 dərəcədə birinci rübün bucağıdır və bu müsbətdir. Bir dənəsi bu, müsbət ödəndi. Birinci. Sonra kosinus 154 dərəcə artıq dərəcə iləndir. 154 dərəcə ikinci rübün bucağıdır. İkinci rübün kosinusu da mənfidir. Bu da ödənmədi. Kosinus 3,7. Yenə də 3,7-ni vurmalıyıq 57-yə. 57-yə vuranda 150-ni keçir. 150-ni keçir. Burada da kosinus mənfi olacaq. Sonra keçək 4-cüyə. Kosinus 900 dərəcə. 900 dərəcə... Öncə belə tapa bilərik. 900-ü bölürük 360-a 2 dəfə 720 və qalıq hissəsini götürürük. 0, 8-dən də ikisini çıxanda, ondan ikisini çıxanda 8, 1, 180. Deməli, kosinus, hazırda kosinus 900 dərəcəni biz kosinus 180 dərəcə kimi başa düşə bilərik. Elə bir uşaqlar 360-ın dərəcəsi tamamlanır və gəlir artıq ondan 180 dərəcə keçir. Kosinus 180 dərəcədə də mənfi qiymət alır. Bu da mənfidir. Keçək digərinə. Kosinus 259 dərəcə. 259 dərəcə gəlir düşür 3-cü, 4-cü rübə, 4-cü, 2-ci rübə sıfırla. Belə çəkək də. 90-a kimi, 180-ə kimi, 270-ə kimi gəlir, düşür 3-cü rübə. 3-cü rübün bucağında da kosinus mənfi olduğundan bir dənə hazırda müsbət cavabımız oldu. O da A variantı. Yalnız bir. Keçdi 22-ci sualımıza. 22-ci sualımızda bizə deyir ki, hansı rübdə sinus x və kosinus x funksiyalarının hər ikisi azalır? Sinus 1-ci, 4-cü rübdə artır. 2 və 3-də azalır. Bu sinus üçündür. Kosinus funksiyası. Kosinus 1-də, 2-də azalır. 1-ci, 2-ci rübdə azalır. Üçdə və 4-də artır. İndi baxaq bunların xassəsinə. Hər ikisi deyir ki, azalsın. Funksiyalardan hər ikisi eyni rübdə azalsın. Azalanlarına baxırıq. Azalan, azalan. 2-də, 3-də azalır. 1-də, 2-də azalır. Hər ikisində 2 ortaq var. Deməli, hər ikisi 2-də azalır. 2-ci rübdə.
23-cü sualımıza baxaq. Hansı rübidə y bərabər sinüs x və kosinüs x funksiyalarının hər ikisi artır? İndi artmaya baxaq. 23 də bunu kimidir. Artır 1-də 4-də, artır 3-də 4-də. Hər ikisində 4 var. Deməli 4-cü rübidə hər ikisi artır. 24-cü suala baxaq. 24-cü sualımızda fx bərabərdir sinüs alfa, sinüs x, kosinüs x funksiyası olarsa fx, f mənfi x-i cəmini tapın. Bir dəfə f x verilib, biz f mənfi x-i tapmalıyıq. Mənfi x, yəni x-lərin yerinə gətir mənfi qoy. Sinus mənfi x vuraq kosinus mənfi x. Sinus trigonometrik funksiyalardan sinus, tangens və kotangens təhdi, ona görə mənfini uda bilmirlər, qarşılarına çıxardırlar. Mənfi sinus x. Amma kosinus x cüt funksiya olduğuna görə mənfini udur. Kosinus x eləyirlər. Bu mənfini özücə içərisində uddu. Bunlar ama qabağa çıxardır. Onda bizden de f x üstə gelək f mənfi x'in cəmini tapmaq soruşulurdu. F x özləri verib, f x bu ifadədir. Sinus x vuraq kosinus x'dir. F mənfi x'in yerinə də mənfi sinus x kosinus x yaza bilərəm. Bunlar da getdi, cavabınız qaldı 0. Sonra keçək 25-ci suala. Burada da fx funksiyası verilib. Fx'in f mənfi x'ə nisbəti soruşur. Fx bərabərdir sinus x vuraq kosinus x özləri verib. Biz f mənfi x'i təyin eləməliyik. Bu da artıq yuxarıda təyin eləmişdik də f mənfi x'i. Eyni ifadədir onsuz da. Sadəcə bəli eyni ifadədir. F mənfi x'i artıq yuxarıda təyin eləmişdik. Ona görə bir də təzdən yazmıram. Eyni ifadədir. Bizdən onların nisbətini soruşur. Nisbət də nə verir sizcə? Fx'in elə bunu soruşur. Böləndə sinuslar gedəcək, kosinuslar gedəcək, sadəcə qalır mənfi 1. 26-cı sualımızda sinusun modulu bərabərdir mənfi sinus alfa veribsə, alfa hansı rübə aiddir? Sinus tək funksiya olduğuna görə mənfini qarşısına çıxardır, mənfi sinus alfa bərabərdir mənfi sinus alfa çıxıb mötərizdən. Nə vaxt modulun içərisindən olduğu kimi çıxırdı ifadə? Bura yazıram kənara. Modulda A'dan o zaman A çıxırdı ki, A sıfırdan böyük olsun. Onda sinus mənfi sinus x, sinus alfa böyükdür, sıfır olmalıdır. Hər tərəfi mənfiyə bölsək, işarə əksinə dəyişir, sıfırdan kiçik olur. Sinus alfa sıfırdan kiçikdir. Hansı rübün sinusu sıfırdan kiçikdir? Sinus y kox olduğuna görə 3-cü, 4-cü rübü, 3-cü, 4-cü rübü mənfidir. Alfa hansı rübə aid ola bilər? 3-cü, 4-cü rübə. 27-ci sualda buna bənziyir. 27-ci sualda kosinus alfa bərabərdir kosinus alfa alınır. Nə vaxt moduldan özü çıxırdı? İçərisi sıfırdan böyük olanda. Kosinus alfa böyükdür sıfır. Kosinus x oxudu. Nə hansı rüblərdə müsbətdir? 1-də müsbətdir, 1-də 4-də müsbətdir. 1 və 4-cü rübdə kosinus müsbətdir. Bu da dedik ki, hansı rüblər? 3 və 4-cü rüblərdə mənfi oldu. Keçək 28-ə. Bərabərsizliklərdən hansı doğru ola bilməz? Kosinus x 0 ilə 1-in arasında qiymət alır. Həqiqətən də 0,5 0 ilə 1-in arasında da ola bilər. Sinus alfa bərabərdir kökdə 5 bölək 2. Kökdə 5-dən təxminən 2,4 çıxsa, 2-yə də böləndə 1,2 qalır təxmini. Sinusla kosinus 1-i və mənfi 1-i aşa bilməz. Bu aşdı ona görə olmaz. 2 olmaz. 3 ola bilər. Kök altı 3-dən onsuz da 1,7 kimi bir cavab çıxır və da 4-dən kiçikdir. Böləndə də yenə də 0-la 1-in arasında ədədi alırıq. Bu da olar. 4-cüyə baxaq. Kök altı 5-dən 2,4 çıxır. Ondan da 4-ünü çıxanda mənfi 1,6 eləyir. Yenə də mənfi 1-i aşdı. Ona görə 2 ilə 4 olmaz. 29-da alfa bucağı 3-cü rübə aiddirsə, 3-cü rübə kosinus ifadəsini sadələşdirin. Modulda kosinus alfa plus kosinus alfa. Bu üçüncü rüb bizə nəyə lazım idi? Üçüncü rübün kosinusu, kosinus budur. Mənfidir.
Üçüncü rübün kosinusun mənfidirsə moduldan əks işarə ilə çıxır. Kosinus alfa, üstəgəl kosinus alfa. Bunlar da getdi, qaldı 0. Yəni modulda mənfisi çıxır, onu demək istəyirəm. Üçüncü rübü mənfi, kosinus mənfi olduğuna görə bir dənə də qabağında mənfi yazıq ki, onu neytrallaşdırsın, müsbətə çevirsin. Üzərinə bu kosinusdan işiniz yoxdur. Üzərinə gəlirsiniz, islah olunur. Sizə 0 verir. 30-cu suala baxaq. Alfa 3-cü rübün bucağıdırsa, sinus alfa çıxaq, modulda sinus alfa ifadəsini sadələşdirin deyir. 3-cü rübün sinusuna baxaq. Sinus buradır və buradır. Sinus. 3-cü rübdə mənfi olduğuna görə moduldan da əksi çıxacaq. Sinus alfa çıxaq, mənfi sinus alfa. Mənfi də mənfiyə vurulanda müsbət eləyir. Sinus alfa üstə gələk sinus alfa. O da bizə 2 sinus alfanı verdi. 31-ci sualda həmçinin 3-cü rübün bucağıdırsa sinus mənfidir. Modulda mənfidən də mənfi alınmaz deyə qabağına bir dənə mənfi atırıq ki müsbətə çevirsin. Sinus alfa onsuz da mənfidir. Qabağına mənfi atırıq ki müsbətə çevirsin. Yəni əksini çıxardırıq moduldan. Üstə gələ sinus alfa bu da bizə verir 0. 32-ci sualda 3-cü rübə aid isə kosinus alfa çıxaq. 3-cü rübün kosinusu mənfidir. Qabağına da bir dənə mənfi atırıq ki onu müsbətə çevirsin. Bu düsturun mənfidir. Bu çıxan mənfidir. Mənfini mənfiyə vuranda müsbət kosinus alfa üstə gələ kosinus alfa. O da bizə verəcək 2 kosinus alfanı. Bu da getdi. 33-ə baxaq. 33-də fx bərabərdir 5 sinus kvadratı x üstə gələ 3 kosinus kvadratı x funksiyasının qiymətlər çoxluğunu təyin edin. Öncə bu 5-i biraz parçalayaq. 2 sinus kvadratı x və 3 sinus kvadratı x. Bu ikisi sinus kvadrat alfa ilə kosinus kvadrat alfa bizə 1 verir. 3-ə də vuranda 3 verəcək. Oldu 2 sinus kvadratı alfa üstə gələk 3. Və bizdən də bunun qiymətlər oblastını, qiymətlər çoxluğunu tapmaq təyin olunub. Kvadrat isə sinus 0-dan 1 arasında qiymət alır. 0 qoyanda 3, 1 qoyanda 2-yə vurduq 2, üstünə də 3 gəldik 5. Sinus kvadratı alfa bərabərdir 0 olanda y 3-ə bərabər oldu. Sinus kvadratı alfa 1-ə bərabər olanda y bərabər oldu 2 vuraq 1, üstə gələ 3, bizə 5 verdi. Qiymətlər çoxluğumuz 3-dən 5-ə qədər dəyişdi. Geçək 35-ci suala. Funksiyalardan hansı dövrüdür? Dövrü olmaq nə deməkdir? Təkrarlananda hazırda sinus x funksiyası, kosinus x funksiyası dövrü funksiyası sayılır. Dövrü müəyyən bir təyin oblastının müəyyən qiymətlərində artıq dövr eləyə eləyə gedir. Parçalarda dövr eləyə eləyə gedir. Kvadrat varsa bu dövrü funksiya deyil. Təkcə sinus x dövrü funksiyadır. Kvadratından söhbət getmir. Deməli, bu olmaz. Burada da yenə sinus x kvadratı var. Bu da olmaz. Burada təkcə x var. İki dənə funksiyanın hasilidirsə, gərək hər iki funksiya dövrü ola ki, cavab da dövrü ola. Burada x dövrü funksiya deyil, sadə bir funksiyadır, sinus dövrüdür. Ona görə hər ikisi dövrü olmadığı üçün hasildə dövrü ola bilməz. Burada x yenə dövrü deyil, ona görə bu da dövrü ola bilməz. Təkcə qalır cavabınız sinus 3x bölə 2 funksiyası bələ dövrüdür. Nə x-in dərəcəsi yoxdur, nə də başqa sadə funksiya yoxdur yanında. 36-cı sualda sinus alfa üstə gələk kosinus alfa bərabərdir mənfi kök altı 2 olarsa alfa hansı rübüdədir? Bunu təyin eləməliyik. Öncə bu ifadənin hər tərəfini kvadrata yüksəldərik. Sinus alfa üstə gələk kosinus alfa mötərizədə kvadratı bərabərdir mənfi kökdə 2-nin kvadratı. Bunu açanda sinus kvadratı alfa üstə gələk 2 sinus alfa kosinus alfa hasili üstə gələk kosinus kvadratı alfa bərabərdir kök altı 2-nin kvadratı da 2 verir bizə. Sinus kvadrat alfa ilə kosinus kvadrat alfa cəminin yerinə 1 yaza bilərəm. 1 üstə gələk 2 sinus alfa kosinus alfa bərabərdir 2-yə. 1-i digər tərəfə keçirib 2-dən çıxıram. Sinus alfa kosinus alfa bərabərdir 1-ə. Hər tərəfi də 2-yə bölürəm. Sinus alfa kosinus alfa hasilini tapıram ki, 2-də 1-ə, yəni müsbət 1-ə də bərabərdir. 2 ədədin hasili.
Nə vaxt müsbət ədəd verər? Ya hər ikisi müsbət olanda müsbət verər. Ya hər ikisi mənfi olanda müsbət verər. Mənfini mənfiyə vuranda müsbət, müsbəti müsbətə vuranda müsbət olar. İndi keçək birinci verilən ifadəyə. İki dənə müsbət ədədin cəmi heç vaxt bizə mənfi verməz. Ona görə yeganə ehtimal qalır hər ikisinin mənfi olduğu ehtimal. Sinus da mənfidir, kosinus da mənfidir. Sinusun və kosinusun hər ikisinin eyni anda mənfi olduğu rüb üçüncü rübdür. Üçüncü rübdə kosinus da mənfidir, sinus da mənfidir. Ona görə cavabımız olur üçüncü rüb. 37-ci sualda da eyni ilə işləyirik. 37. Sinus x üstə gələ kosinus x bərabərdir. Kökdə 7. Hər tərəfi kvadrata yüksəltsək. Sinus kvadratı x üstə gələk 2 sinus x kosinus x üstə gələk kosinus kvadratı x vurva açırıq müxtəsər vurma düsturuna əsasən. Kvadratla kök ixtisar gedir təkcə qalır 7. Sadələşdirsək. Kök altı, 7 deyildi bu 2 idi. Mən onu səhv yazmışam. 2. 2-yə bərabərdir. Sinus kvadratı kosinus kvadratının yerinə 1 müsbət 1 qoyuram. Bu tərəfə keçirəndə də 2-dən çıxacağam. Sinus x kosinus x bərabərdir 1. Hər tərəfi də 2-yə bölsək də olar, bölməsək də olar. Bayaq artıq o əməliyyatı yerinə yetirmişik. İndi 2 dənə ədədin hasili nə vaxt müsbət verər? Hər ikisi müsbət olanda müsbət verər və hər ikisi mənfi olanda müsbət verər. Müsbəti müsbətə vuranda müsbət, mənfini mənfiyə vuranda müsbət. Digər tərəfdən birinci şərtə baxırıq. 2 dənə müsbət ədədin cəmi müsbət verə bilər, amma 2 dənə mənfi ədədin cəmi müsbət heç vaxt verə bilməz. Ona görə ehtimalımız olur, hər ikisinin sinusun da kosinusun da müsbət olduğu oblast. O da hansı oblastdır? Hansı rübüdür? Birinci rübüdür. Cavabınız olur, birinci rübün bucağı. 38-ci sualda hansı ifadənin qiyməti müsbətdir? Kosinus 300 dərəcə 4-cü rübdür, müsbətdir. Tangens 300 dərəcə, amma 4-cü rübdür. Sinus mənfi olduğuna görə mənfidir. Bu getdi. Sinus 115 dərəcə, kosinus 115 dərəcə. Hər ikisi 2-ci rübdədir. 2-ci rübün sinusu müsbətdir, kosinus mənfidir. Vuranda mənfi eləyəcək. Bu da getdi. Sinus 120 dərəcə 2-ci rübdür. 2-ci rübün sinusu müsbətdir. Kosinus 220 dərəcə düşür 3-cü rübə, o da mənfidir. Bu da getdi. Tangens 175 172-ci rübdür, mənfidir. Kotangens 190 3-cü rübdür, müsbətdir. Ona görə bu da getdi. Kosinus 210 dərəcə 3-cü rüb mənfi, sinus 310 dərəcə 4-cü rüb mənfi. Mənfini də mənfiyə vuranda cavabınız qalır müsbət Y variantı. Sonra keçək 39-cu suala. 39-cu sualımızda beta 2-ci rübün bucağı olarsa, 2-ci rübün bucağıdır, bir-bir bunları sadələşdirməliyik. Sinus beta, üstə gələk modulda sinus beta, kosinus beta, üstə gələk modulda kosinus beta. 2-ci rübün bucağıdırsa, 2-ci rübdə sinus müsbətdir, ona görə olduğu kimi açırıq. Sinus beta, üstə gələk sinus beta. İkinci rübün sinusu müsbət olduğuna görə heç nə dəyişmədi. Kosinusuna baxaq ama. Kosinus betanı yazırıq. O birisi modula açaq. O rübün modula dəxili var. Bu əvvəlkinə xeyir. İkinci rübün kosinusu mənfi olduğuna görə mənfi ilə çıxartdıq. Kosinus beta. Bunlar getdi sıfır verdi. Sıfırı da nəyəsə vuranda bu hissə sıfır verdi cavabı bizə. Sıfırı da nəyəsə vuranda cavab elə gəlir sıfır eləyir. 2 sinus beta vuraq 0, elə gəlir cavabımızı alırıq 0. 40 da ona bənzər həll olunur. 40-da da 4-cü rübün bucağıdır. 4-ün artıq yaza-yaza həll eləyəcəm. Sinus betanı yazırıq. İndi modula açaq. 4-cü rübün sinusu mənfidir. Ona görə qabağa bir dənə mənfi yazırıq. Kosinus olduğu kimi saxlayırıq. Nəyə görə? Çünki 4-cü rübün kosinusu bizə müsbət verir. Bu hissə 0 verir. 0 da nəyəsə vuranda elə cavabımız olur 0. Bu hissə 0 verdiyinə görə 0 nəyəsə vursaq cavab olur 0. 41-ci sual. Sinus alfa verilənlərdən hansına bərabər ola bilməz? Sinus alfa. Pi 3 tam 14-dür. 4-də böləndə 0 tam neçə alınır? Bizim sinusumuz uşaqlar. Sinus
birlə mənfi biri aşmamalıdır. Onun arasında yerləşməlidir. Bu hazırda həmin 0 tam neçə eləyir? Yerləşir. 5-dən 2 tam onda 4 çıxır. 5-dən təxmini 2 tam onda 4 çıxır. 2-yə də böləndə 1 tam onda 2 eləyir. Biri aşdı mı? Bəli. Ona görə B variantı ödənməz, ala bilməz. 42-ci-də kosinus verilən ədədlərdən hansına bərabər ola bilməz? Kosinus da yenə 1-lə mənfi 1-i aşa bilməz. Kök altında, B variantına diqqət eləsəniz, B variantında pi 3 tam %14-dür. 3-dən böyük ədəddir mi? Bəli, 3-dən böyük ədədi 3-ə böləndə 1 tam neçə sədəd düşür. Onda deməli, B variantını ala bilməz, 1-i aşdı. 43-cü sualımızda y bərabərdir. Kök altında 5 çıxaq kosinus x funksiyasının qiymətlər çoxluğunu tapın. Kosinus funksiyası mənfi 1 ilə 1 arasında, 1 ilə mənfi 1 arasında qiymətlər almalıdır. Kosinusun yerinə bir dəfə gətirib mənfi 1 qoyuram. Kosinus alfa bərabərdir mənfi 1 olarsa, y bərabərdir kök altında 5 çıxaq mənfi 1. Bu da 5 üstə gələk 1 deməkdir. Bizə 6 verir. Kök altında 6. Bir dəfə yerinə kosinusun 0 qoyuram. Onda y bərabər kök altında 5 çıxaq 0 bizə kökdə 5 verir. Bir dəfə də kosinusun yerinə 1 qoysam, y bərabərdir 5 çıxaq 1, 4, 4-dən də 2 çıxır. Bizim qiymətlər oblastımız 2 ilə kökdə 6 arasında dəyişdi. 44-cü sualda buna bənzərdir. Bir dəfə sinusun yerinə mənfi 1 qoysam, 5 çıxaq mənfi 1 ilə 5 üstə gələk 1 eləyir, kökdə 6. Sinusun yerinə 0 qoysam, kökdə 5. Sinusun yerinə 1 qoysam, kökdə 4. Oradan da 2 çıxır. Bizim qiymətlər çoxluğumuz yenə də 2 ilə 6-nın arasında dəyişdi. 45-ci suala baxaq. 45-ci sualda A bərabər sinus 4, B bərabər sinus 4 dərəcə, C bərabər 0 ədədlərini müqayisə eləyin. Öncə o A bərabərdir sinus 4 radianı dərəcəyə çevirək və 57-yə vuraq. Bu da eləyir sinus 57-ni 4-ə vuran 4 dəfə 7 28 2 yadda 20 22 222 dərəcədə sinus necə işarə alır? 222 dərəcə gəlir hardasa bizə verir 3-cü rübü. Və 3-cü rübün sinusu mənfidir. Sinus B də bərabərdir sinus 4 dərəcə. 4 dərəcə 1-ci rübdür. 1-ci rübün sinusu müsbətdir. Və 0 var. C bərabərdir 0. 0-ı sinus hansı rübdə alır? Sinus 0 dərəcədə elə gəlib 0 alır. Ona görə 0-la müqayisə eləməliyik. Hazırda B 4 dərəcə 0 dərəcədən böyükdür. O da 228 dərəcədən böyükdür. C kiçikdir B-dən. A da kiçikdir C-dən. A kiçikdir. A mənfi ədəd olduğuna görə C-dən 0-dan kiçikdir. O da B-dən müsbət ədəddən kiçikdir. 46 da eyni ilə işlənir. Kosinus 4 dərəcə. 4-ü artıq bayaq radianın dərəcəyə keçirtmişdik. Kosinus 228 deməkdir. Bayaq vurmuşduq. Dərəcə. Kosinus 228 dərəcə yenə düşür 3-cü rübə. 3-cü rübün kosinusu mənfidir. B variantı. Kosinus 4 dərəcə. Kosinus 4 dərəcə 1-ci rübdür. 1-ci rübdə kosinus müsbətdir. 0 dərəcə. Kosinus 0-ı neçənci dərəcədə alır? Kosinus 0-ı ilə 0-da alır. Bunu da yazıq. C bərabərdir 0. C-ni necə göstərə bilərik? Kosinus neçə dərəcə? Kosinus hansı dərəcədə 0-ı alır? 90 dərəcədə 0-ı alır. İndi müqayisə eləyək. Kosinusları müqayisə eləyək. 4 dərəcə var, 90 dərəcə var və 228 dərəcə var. 228 dərəcə onsuz da mənfidir. Bunun qiyməti hardasa 0 tam neçədir? Bu konkret 0-dır. Ona görə ən kiçiyi A, kiçikdir C, o da kiçikdir B. 47-ci sualımızda belə bir funksiya verilib və onun qiymətlər çoxluğunu təyin edilmək soruşulur. Bunun üçün uşaqlar... Biraz sadələşdirmə aparmalıyıq biz 47-də. Y bərabərdir sinus x üstə gələk kosinus x. Vuraq tangens x. Tangensin x-in yerinə mən sinus x bölək kosinus x yaza bilərəm.
Artıq bir də təkrar köçürtmədim. Buradan kosinuslara ixtisar geçsək, 2 sinus x qalır. Sinus x qalır. Bu funksiyanın qiymətlər çoxluğunu təyin eləyin. Sinus mənfi 1 ilə 1 arasında qiymətləri alır. 2-yə də vuranda mənfi 2 ilə 2 arasında qiymətlər alır. Sadəcə burada bir dənə də məxrəcdə kosinus 0 almaz. Onu da nəzərə almaq lazımdır. İndi baxaq uşaqlar, bir-bir yoxlayaq. Əgər biz dedik ki, sinus mənfi 1 ilə 1 arasında qiymətlər alır. Lap yaxşı, alsın. Amma sinusun konkret mənfi 1-ə bərabər qiymətində kosinus 0 alır. Yəni məxrəc 0-a çevrilir. Ona görə konkret 1-ə bərabər qiymətlərini götürmürük. Çünki həmin qiyməti götürsək, sinusun 1-ə bərabər, mənfi 1-ə bərabər qiymətlərində kosinus 0-dır. Məxrəcdə 0 ola bilməz axı. Kosinus x fərqlidir 0. Ona görə bu ucu nöqtələri daxil götürmürük. Sinusun yerinə bir dəfə mənfi 1 qoysam, 2-yə vuranda mənfi 2, bir dəfə də müsbət 1 qoysam, 2-yə vuranda müsbət 2. Qiymətlər çoxluğunuz bu şəkildə dəyişir. 48-ə baxaq. Kosinus x, sinus x, vuraq kotangens funksiyasının qiymətlər çoxluğunu təyin edin. Y bərabərdə kosinus x, üstə gələk sinus x, vuraq kotangensin yerinə kosinus bölək sinus yazdım. Və buradan sinuslar ixtisar geçsə, 2 kosinus x qalır qalmağına. Kosinus funksiyası mənfi 1 ilə 1 arasında qiymətlər alır. Yenə də 1-ə bərabər qiymətini götürmürəm. Çünki kosinusun mənfi 1-ə 1-ə bərabər qiymətlərində sinus 0-a bərabərdir. Məxrəc də 0-dan fərqli olduğuna görə, 0-dan fərqli olduğuna görə məxrəc 0-a çevirən kökləri götürmürük. Ucu nöqtələri yeni daxil götürmürük. Kosinusun yerinə mənfi 1 qoysam, 2-yə vuranda mənfi 2. 0 qoysam, onu da 0 eləyir. Müsbət 1 qoysam, 2-yə vuranda 2. Aralığımız bu qiymətləri alır. Sonra keçək 49-cu çalışmamıza. Y bərabərdir sinus x vuraq kosinus x. Üstə gələk 2-də 1 funksiyasını qiymətlər çoxluğunu tapın. Sinus x vuraq kosinus x hasili bizə 2-də 1 sinus 2 alfanı verir. Sinus 2 alfa. Öyrənərsiniz, düz durdu. Plus 2-də 1. Sinusun yerinə bir dəfə mənfi 1 qoysam. Sinusun yerinə mənfi 1, 0 və 1 qiymətlərini qoyuram. Mənfi 1 qoyanda 2-də 1-ə vurdum. Mənfi 2-də 1, üstünə də 2-də 1 gələndə 0 aldıq. Y 0 oldu. 0 qoyanda, 0-ə vuranda 0, üstünə 2-də 1 gələndə 2-də 1 oldu. 1 qoyanda 2-də 1-i 1-ə vurdum. 2-də 1, 2-də 1 ilə 2-də 1 topladıq 1. Onda qiymətlər çoxluğumuz 0-dan 1-ə kimi dəyişdi. 50-ci sualda da yenə də bunu 2-də 1 sinus 2x kimi yazsaq. 2-də 1 sinus 2x. Çıxaq 2-də 1. Sinus bir dəfə mənfi 1, bir dəfə 0, bir dəfə 1 qiymətlərini yoxlayırıq. Sinusun yerinə mənfi 1 yazanda, mənfi 1-i 2-də 1-ə vuranda, mənfi 2-də 1, mənfi 2-də 1. Toplanır, qabağa mənfi yazılır. Mənfi 2-də 2, böləndə də mənfi 1. Mənfi 1. 0 qoyanda, 0-a vuranda bu hissə getdi. Mənfi 2-də 1 qaldı. Mənfi 2-də 1. 1 qoyanda, müsbət 2-də 1, çıxaq 2-də 1, 0. Qiymətlər çoxluğumuz haradan hara dəyişdi? Mənfi 1-dən 0-a kimi. 51-ci suala diqqət eləyək. 51-ci sualda y bərabərdir 5 çıxaq sinus kvadratı x vuraq kosinus kvadratı x funksiyasının qiymətlər çoxluğunu tapın. Öncə sadələşdirin, sonra taparsınız. Bunları hasil kimi yazıram. Hasilin qüvvəti qüvvətlərinin hasilinə bərabərdir xassəsindən istifadə edirəm. Yəni, hər ikisinin dərəcəsi eyni olandığına görə mötərizənin xaricini çıxartdım. Və bayaq bu ifadəyə yazmışdıq. 2-də 1 sinus 2 alfanın düsturudur demişdik. 5 çıxaq. 2-də 1-in kvadratı 4-də 1. Sinus kvadratı 2 alfa. Bu nə deməkdir? Sinus burada 0 ilə 1 arasında qiymətlər alacaq. Sinus kvadratının yerinə artıq mənfi 1 qoymağın önəmi yoxdur. Kvadrata yüksəldən onsuz da müsbət 1 verir. 0 bir dəfə də 1 qoyub yoxluyuruq. 0 qoyanda 4-də 1-i 0-a vurduq 0. 5-dən də çıxdıq 5. Bir dəfə də 1 qoyanda sinus kvadratının yerinə 4-də 1-ə vuranda 4-də 1, 5-dən də 4-də 1-ini çıxanda 4 tam
4'te 3. 4 tam 4'te 3 qiymətini alır. Bu da 4 dəfə 4 16, 4'te 19 deməkdir. Onda bizim ifadəmiz, qiymətlər oblastımız 4'te 19'dan 5'e kimi qiymətləri almış olur. 52-ci sual da həmçinin buna bənziyir. Yenə də bu hasilin yerinə artıq konkret bu qiyməti yerinə qoya bilərik. Sinus kvadratı x vurak kosinus kvadratının yerinə ən sonda sadələşdirdik. 4'te 1 sinus kvadratı 2 alfanı aldıq. El onu bəri başdan yazaq. Y bərabərdir. Sinus kvadratı x vurak kosinus kvadratı x üstə gələk 3. Bunun yerinə gətirib yazırıq. 4'te 1 sinus kvadratı 2x üstə gələk 3. Sinus kvadratının yerinə bir dəfə 0, bir dəfə də 1 qov yoxlayırıq. 0'a vuranda təkcə 3 qalır. 1'ə vuranda 4'te 1, 3 tam 4'te 1. Onu da düzgün olmayan kəsrə də çevirə bilərik. 4'te 3, 12, üstünə 1 gələndə 13. Bizim onda qiymətlərimiz 3'dən 4'te 13'ə kimi qiymətlərdir. Sizin misalınızda da çevirmeyi belə bu formada da saxlayıb. Bunun yerine bunu da yaza bilərsiniz. Sonra keçək 53-cü suala. 53-cü sualımızda da biraz fərqlidir. Onu sadələşdirməliyik. Birinci, altını mötərizə xaricinə çıxardıram. Sinus üstü 4x plus kosinus üstü 4x. Sadələşdirək bunu. Bu ifadənin yerinə, belə bir şey yaza bilərik. Sinus kvadratı alfa üstü gelip kosinus kvadratı alfanın mötərizə kvadratı vurulacağında sinus üstü 4, kosinus üstü 4 alınır. Bir de üstü gelip bunların iki misli alınır. Onu da yox eləmək için çıxmalıyıq. Sinus kvadratı alfa vurak kosinus kvadratı alfaya. İndi həqiqətən vurulacaq sinus üstü 4 alfa. Üstə gələk 2 sinus kvadratı alfa, kosinus kvadratı alfa, üstə gələk kosinus üstü 4 alfa. Bunlar da iki misillərdə gedəndə bu ifadə alındı mı? Bəli. İndi bir sadələşdirək 6. Bu hasilin kvadratlar cəminin yerinə 1 yaza bilərik. 1-in kvadratı da bizə verir 1. Çıxaq. Bunu sadələşdirmişdik artıq bayaq. Sadələşdirmişdik. 4-də 1 sinus kvadratı 2x-dir. 2 vuraq 4-də 1 sinus kvadratı 2x-dir. Biraz daha sadələşdirsək, 6-nı 1-ə vursam 6, 2 ilə 4 ixtisar gedir, məxrəcdə 2 qalır. 6 ilə 2 ixtisar gedəndə sürətdə 3. Sinus kvadratı 2x. Yəqin ki, bizdən də qiymətlər çoxluğunu soruşur. Qiymətlər çoxluğu deyəndə kvadratdırsa bir dəfə 0, bir dəfə 1 qoyun. 0 qoyanda 6, 1 qoyanda 3, altdan düşün çıxanda 3. Qiymətlər oblastımız 0-dan 3-ə qədər dəyişdi. 54-cü sualımız da buna analogdur. Y bərabər 4-ü mötərizə xaricinə çıxartsaq, sinus üstü 4x üstə gələk kosinus üstü 4x. Bayaq bunu sadələşdirmişdik. Sinus üstü 4x, kosinus üstü 4x-in yerinə ən sonda gətirib, bax bu mötərizəni yaza bilərəm. Sadələşdirək. 4 vurak en sonuncu sadeleştirdiğimizi yazıram. Bir de tekrar olmasın. 2 vurak 4'te 1 sinus kvadratı 2x. Vurur vaçaq 4'e sadeleştirerek biraz daha. 4 çıxaq. 2 ile 4 ixtisar gedir. Məxrəcdə 2 qalır. 4 2'ye bölünəndə 2. Sinus kvadratı 2x. Sinus kvadratının yerine bir dəfə 0, bir dəfə 1 fikirləşirik. 0 qoyanda y 4'e bərabərdir. 1 qoyanda y 4-dən 2-sini çıxanda 2. Qiymətlər oblastımız 2-dən 4-ə kimi dəyişdi. 55-ci sualımıza keçək. 55-ci sualda y bərabərdir 5 kosinus 3x üstə gələk 12 sinus 3x funksiyasının qiymətlər çoxluğunu tapın. Əgər y bərabərdir a sinus x üstə gələk b kosinus alfa deyək də buna, kosinus alfa ümumi deyək şəkildə funksiyaların qiymətlər çoxluğunu, ən böyük, ən kiçik qiymətini tapın deyirsə, tez kök altında a kvadratı üstə gələk b kvadrat ifadəsinin cavabını tapmalıyıq. Qiymətlər çoxluğu mənfisindən müsbətinə kimi götürülür. Qiymətlər çoxluğu bu şəkildə seçilir.
En böyük, en kiçik qiymətini qabağımıza çıxanda indi nümunə göstereceğim. Hazırda tez onda 5'in kvadratından 12'nin kvadratını tapmalıyım. Kök altında 5'in kvadratı, üstə gələk 12'nin kvadratı. 25 plus 144, 169 eləyir və buradan da 13 çıxır. Deməli, qiymətlər çoxluğumuz mənfi 13'dən müsbət 13'ə kimidir. Bu ifadənin cavabını tapın, a kvadratı, b kvadratını. Bir dəfə mənfisini, bir dəfə müsbətini götürəndə qiymətlər çoxluğu təyin olunur. 56'ya baxaq. Y bərabərdir 9 sinus 3x. Üstə gələk 12 kosinus 3x. Tez kökü altında 9'un kvadratı, üstə gələk 12'nin kvadratını hesablayırıq. 81, üstə gələk 144. Bu da bizə verir 225. 225'dən də 15 çıxır. Onda qiymətlər çoxluğumuz bir dəfə mənfi 15, bir dəfə də müsbət 15 götürürük. Mənfi 15'dən müsbət 15'ə kimi? 57-ci suala baxaq. Sinus 1 dərəcə, sinus 2 dərəcə və kosinus 87 dərəcəni tapın. A, sinus 1 dərəcə. B, sinus 2 dərəcə. C də bərabərdir kosinus 87 dərəcəni. Çevirmə düsturundan istifadə edib kosinus 90 çıxaq 3 kimi yazıram. Bu da kosinus 3 dərəcə. 90'dan çıxanda birinci rübə düşdüyünə görə, hə, 90'da ad dəyişir, sinus olur. Ad dəyişdi, artıq sinus oldu. Və işarəsinə baxaq, işarə dəyişmədi. İndi bu 3 dənə bucağı bir-birinə müqayisə eləməliyik. Sinuslarda normal. Sinus 3 dərəcə böyük olur sinus 2 dərəcədən, o da böyük olur sinus 1 dərəcədən. Bunu necə bildik? Ən sadə sinus 0'da 0 alır. Sinus 30 dərəcədə 2-də 1 alır. Sinus 45 dərəcədə 2-də kökdə 2 alır. Getdikcə böyüyə gedir. Onda normalda C ədədi böyük olur B ədədindən, o da böyük olur A ədədindən. Və yaxud A kiçikdir B, o da kiçikdir C şəklinə müqayisə eləyə bilərik. 58'de de kosinus 1 dərəcə. B bərabərdir kosinus 2 dərəcə. C də bərabərdir sinus 87 dərəcə. Tez bunu çevirmə düsturundan istifadə edib sinus 90 çıxaq 3 yazırıq. 90 dərəcədə ad dəyişir olur kosinus 3. İşarə də müsbət olaraq qalır. Kosinusları müqayisə eləyək. Kosinus 0 dərəcədə 1 alırdı. 30 dərəcədə 2-də kökdə 3 aldı. 2-də kökdə 3 azaldı. 45 dərəcədə 2-də kökdə 2 aldı. Getdikcə azala-azala gedir. Onda deməli kosinus 3-dən kosinus 1 dərəcə böyükdür kosinus 2 dərəcədən, o da böyükdür kosinus 3 dərəcədən. A böyükdür B, o da böyükdür C. 59-cu sualımıza baxaq. 59-cu sualda Y bərabərdir 8 bölək 1 üstə gələk modulda sinus X funksiyasının qiymətlər çoxluğunu təyin edin. Sinus həmişə burada yazıram. Sinus müsbət birinə mənfi birin arasında qiymətlər alır almağına. İndi görək hansını qoya bilirik. Bizim də məxrəcimiz sıfırdan fərqli olmalıdır. 1 üstə gələk modulda sinus X fərqlidir sıfırdan. Sinus x də fərqlidir. Modulda sinus x fərqlidir. Mənfi birdən olmalıdır. Moduldan da mənfi bir nə vaxt çıxır? Modulun ümumiyyətlə mənfi çıxmaz. Ona görə məxrəc sıfıra çevrilmir. Yəni qorxmuruq. Sinusun yerinə mənfi bir qoyanda qiymətlər çoxluğunu tapırıq. Sinusun yerinə bir dəfə mənfi bir qoyuram. Mənfi birdən müsbət bir çıxır. Birlə toplayıram 2. 8-i də 2-yə böləndə 4. 4 oldu. Y 4. Bir dəfə 0 qoyuram. 0 qoysam 1, 8-i də 1-ə bölsəm 8. Bir dəfə də müsbət 1 qoyuram. 1 ilə 1-i topladım 2, 8-i də 2-yə böldüm 4. Qiymətlər çoxluğumuz 4-dən 8-ə kimi dəyişdi. 60-cı sualda həmçinin. Bir dəfə kosinusun yerinə mənfi 1 qoysam 1 çıxır. 4-ə vurdum 4, 7-dən 4-ün çıxdım 3, 27-dən 3-ə böldüm 7. Bir dəfə 7. Bir dəfə də 0 qoysaq, 0 qoysaq, bura 0-a çevrilir. 21-i də 7-yə böləndə 3. Bir dəfə də müsbət 1 qoysam,
4, 7'den 4'ün çıxdım 3, 21'i 3'e böldüm 7. 3 ile 7 arasında qiymətlər 6, A variantı. Geçək 61'ə. 61-ci sualımızda bizə deyir ki, hansı ifadənin qiyməti mənfidir? Bir-bir hesablayaq. Mənfi ədədin tək dərəcədən qüvvəti bizə mənfi verir. Yəni bu hissə mənfidir. Kosinus 5pi bölək 6pi bölək 5. Bu nə deməkdir? 6-nı 5-ə böləndə hardasa 1 tam onda neçə eləyir? Pi-yə də pi də 180-dir. 180-ə vuranda 180-dən böyük bir dərəcə eləyir. Təxminən 3-cü rüb. 3-cü rübdə də kosinus mənfidir. Sinus pi bölək 4 45 dərəcədir. 45 dərəcədə sinus müsbətdir. Mənfi ədədi mənfi ədədə vuranda cavab müsbət qalır. Deməli birinci getdi. İkinciyə baxırıq. Bu hissə dedik ki mənfidir. Sinus da burada müsbət qiymət alır. Mənfi, mənfi. Hər ikisi mənfi olanda cavab mənfi verir. Mənfini də mənfiyə vuranda yenə müsbət eləyir. Bu da getdi. Kosinus 6 pi bölək 5. Haradasa 3-cü rübün bucağıdır. 3-cü rübdə kosinus mənfidir. Sinus burada yenə də qabaqda mənfi var. Mənfidir. 2 dənə mənfi mənfi eləyir. Mənfiyə də böləndə müsbət eləyir. Bu da getdi. Bu hissənin cavabı mənfidir. Bu hissənin cavabı yenə mənfidir. Bu da mənfidir. 3 dənə mənfi birlikdə cəmi mənfi verir. 4-cü. Bu hissə mənfidir. Bu hissə yenə mənfidir. 2 dənə mənfini mənfiyə böləndə müsbət verir. Cavabınız sadəcə 4 ödəndi. Eyni ilə 62-ni də elə araşdırırıq. Mənfi ədədin tək dərəcədən qüvvəti bizə mənfi verir. Kosinus 120 dərəcə 2-ci rübdür. 2-ci rübün kosinusu da müsbətdir. Kosinus 2-ci rübdə mənfidir. Mənfini mənfiyə vuranda müsbət eləyir. Sinus 270 dərəcə 3-cü rübdür. 3-cü rübdə mənfidir. Mənfi yenidə cavabı mənfi elədi. Bizə müsbət lazımdır. Bu hissə mənfi, bu hissə sinus 2-ci rübdə müsbət verir. Qabaq mənfidir, mənfi. 2 dənə mənfinin cavabı mənfi verir. Mənfiyə də vuranda müsbətə də vuranda mənfi eləyir. Bizə müsbət lazımdır. 230 dərəcə 3-cü rübdür. Daha doğrusu, hə, 3-cü rübdür. 3-cü rübdə kosinus mənfidir, sinus mənfidir, mənfilərin cəmi mənfidir, qayıdıb mənfiyə böləndə müsbətdir. Cavabınız oldu 3. Digərlərini də bu formada araşdırmaq olur. Keçək 63-cü sualımıza. 63-cü sualımızda y bərabərdir. Kosinus kvadratı x çıxaq, kosinus x. Bir bunu tam kvadrata yığaq öncə. Nə yaza bilərik? Bunun yarısı. İkinci həddin yarısı. Bu 1-dir. 1-in 2-yə böldüm. Qaldı 2-də 1. Tam kvadrata ayırarkən yazırdıq. Kosinus çıxaq 2-də 1-in kvadratı. Sadələşdirəndə kosinus kvadratı x. Birincinin ikinciyə vurma hasilinin 2 misli 1-i kosinus x. Üstə gələk ikincinin kvadratı 4-də 1 verir. Və bizdə həmin 4-də 1 həddi yoxdur deyə bir dənə də onu çıxaqla yazıram ki, heç nə itirməmiş olun. Yenə də həminki ifadəni versin. İndi qiymətlər çoxluğun deyəndə kosinus x-in yerinə bir dəfə kosinus x hardan hara qiymətlər alırdı? Mənfi 1-dən 1-ə kimi. Gətirib bu qiymətləri yazırıq. Bir dəfə mənfi 1 yazsam. Mənfi 1 çıxaq 2-də 1. Mənfi 2-də 3 kvadratı yazıq da. Kosinus x bərabərdir mənfi 1 olsa, y bərabərdir mənfi 1 çıxaq 2-də 1-in kvadratı çıxaq 4-də 1. Görək hansı cavabı verir bizə. Bu mənfi 2-də mənfi 2 dəfə 1, 2 üstünə də 1 gələndə 3 eləyir. Kvadratı çıxaq 4-də 1. 4-də 9 çıxaq 4-də 1. 4-də 8 verir. O da bizə cavabı 2 verir. Bir dəfə də kosinusun yerinə 0 qoysam. 0 qoysam. Bu düsturda qoyuram. Y bərabərdir 0 çıxaq 2-də 1-in kvadratı çıxaq 4-də 1. 2-də 1-in kvadratı 4-də 1 eləyir. 4-də 1-dən 4-də 1-i çıxanda 0. Kosinus x bərabərdir 1 qoysaq. Y bərabərdir 1 çıxaq 2-də 1-in kvadratı çıxaq 4-də 1. 1-dən 2-də 1-i çıxanda 2-də 1 eləyir. Kvadrata yüksələn 4-də 1, 4-də 1-dən də 4-də 1-i çıxanda 0.
Bir dəfə də kosinusun bu mötərizəni sıfıra çevirən qiymətini fikirləşirik. Kosinusun yerini 2-də 1 versək. 2-də 1 versək. Y bərabərdir 2-də 1 çıxaq 2-də 1-in kvadratı. Çıxaq 4-də 1. Cavabımız olur burası 0, mənfi 4-də 1. Onda qiymətlər oblastda hardan hara dəyişdi? Mənfi 4-də 1-dən 2-yə kimi qiymətlər aldı. 64-cü sualımızda y bərabərdir 1 bölə sinus kvadratı x üstə gələ 1 bölə kosinus kvadratı x funksiyasının qiymətlər çoxluğunu tapın. Birinci bunlar ortaq məxrəcə gətirirəm. Sinus kvadratı x üstə gələ vuraq kosinus kvadratı x və çarpaz vururam. Kosinus kvadratı x üstə gələ sinus kvadratı x. Yuxarıdakı hissə bizə əsas trigonometrik eynilikdir 1 verir. Aşağıdakı hissəni də artıq sadələşdirmişdik əvvəlki misallarda 4-də 1 sinus kvadratı 2 alfa verirdi. Bu 4 dəfə fırlanıb yuxarı qalxır bölünərkən bölünür sinus kvadratı 2 alfaya. Və biz bilirdik ki sinus kvadratı 2 alfa kvadratdırsa 1-i ala bilər, 0-dan 1 arasında qiymətlər ala bilər də mənfini almır. Alırıq, kvadrata yüksəldirilir, elə 1 verdiyinə görə taonu götürmürük. 0-ı niyə bərabərsizlik şəklində ciddi bərabərsizlik qoymadım altına? Nəyə görə? Bərabər şərtini daxil eləmədim. Çünki məxrəc 0 ala bilməz. Məxrəcdə olmasaydı, qoyardım o bərabər şərtini. Yaxşı, bir dəfə 0-la 1-in arasında bir neçə kəsir qoyaq. 0-la 1-in arasında, tutaq ki, sinus kvadratı 2x-in yerinə bir dəfə 2-də 1 qoyaq, bir dəfə 4-də 1 qoyaq, bir dəfə tutaq ki, 8-də 1 qoyaq və bir dəfə də 1-in özünü qoyaq. 2-də 1 qoyanda 4-ü 2-də 1-ə bölmək elə tərsinə çevirib 2-yə vurmaq deməkdir. Cavabımız olurmu? 4 bölək tutaq ki, 2-də 1 fırlanır tərsinə vurulur, 8 olur. 4 bölək 4-də 1 fırlanır tərsinə çevrilir, vurulur. Kəsirə bölmək tərsinə çevirib vurmaq deməkdir. 16 olur. Gördüyünüz kimi qiymət qalxa-qalxa gedir. 1 qoysaq yerinə, 1 qoysaq, 4 bölək 1, 1 verir. 8 bölək yazsaq, 4 bölək 8-də 1 yazsaq, 4 dəfə 8, 32 olur. Onda diqqət eləsəniz, qiymətlər artıq 4. Ən kiçik qiymət bu 1 qoyanda alındı. Sinus kvadratı x-in yerinə 1 qoyanda ən kiçik qiymət 4 alındı. Digər kəsirləri, birdən kiçik qiymətləri qoyanda isə qiymətlər arta-arta getdi. Onda qiymətlər çoxluğumuz 4-də müsbət sonsuzluğa davam eləyə gedir. Çünki 0-lə 1-in arasında sonsuz sayda biz kəsir tapa bilərik. Keçək 65-ci suala. Bərabərsizliklərdən hansı doğru ola bilməz? Birinci, sinus alfa bərabərdir 1 bölək kosinus 10 dərəcə. Dedik ki, kosinus 10 dərəcə kəsr ədəd verir bizə. Kəsr ədəd verdiyinə görə kosinus 0-da 1 alır. 30 dərəcədə 2-də kökdə 3 alır. 45 dərəcədə 2-də kökdə 2 alır. Getdikcə qiyməti kiçilə-kiçilə kəsrlərə doğru gedir. Məsələn, tutaq ki, sinus alfa bərabərdir. 1 bölə kosinus 10 dərəcəni də fikirləşək. Kosinus 10 dərəcə. Onda kosinus 0 dərəcədən kiçik olur, kosinus 30 dərəcədən də böyük olur. Kosinus 30 dərəcədə 2-də kökdə 3-ü alıb, kosinus 0 dərəcədə də 1-ü alıb. Bu da o arada yerləşən bir qiymətdir. Tutaq ki, 2-də neçə alsın? Lap heç dəqiq fikirləşməsək, bu qiyməti, ən yaxın qiyməti bunu qoysaq. Məxrəcdə yazanda tərsinə çevrilib vurulur. 2 qalxır surətə, 2 bölək kök altı 3 alınır. Əvvəl kök altı 3-dən təxminən 2 bölək kök 3 alınır. Kök altı 3-dən təxminən 1,3 çıxsa, 1,5 çıxsa, 1,7 çıxsa, 1,7 daha rahatdır. 2-ni də 1,7-yə böləndə 1 tam neçəsə də alınır cavabda, yəni 1-i aşır. Və biz demişdik ki, ifadənin qiyməti, sinusla kosinusun qiyməti 1 aşmaz. Deməli, bu səhvdir. Sonra keçək ikinci misalına. Sinus alfa bərabərdir n bölək n plus n. Məxrəc böyük ola bilər. Bu doğrudur. Kosinus alfa bərabərdir kök altı 4-cü dərəcədən 82 çıxaq 4. Kök altı 4-cü dərəcədən 81-dən 3 çıxırsa, bu 3 tam neçədir?
3 tam neçədən də 4 tam çıxanda alınır. Ola bilər. Sinus alfa, kosinus alfa m plus n'ə bərabərdir. M'in hasili də 1'dir. Bu deməkdir ki, m ilə n qarşılıqlı tərs ədədlərdir. Qarşılıqlı tərs ədədlər tutaq ki, 2 ilə 2'də 1. Hasili 1 verir bizə. Amma 2 ilə 2'də 1'in cəmi də 2 tam 2'də 1 verir. Yəni, böyük bir ədəddir. Ona görə sinus bu da ola bilməz. 1 ola bilmədi. 4 ola bilmədi. 1, 4. Sonra keçək 5-ci çalışmaya. Kosinus alfa bərabərdir 0,6 bölək sinus alfaya. Yoxlayaq bunu. Çarpaz vuraq öncə. Kosinus alfa vuraq sinus alfa bərabərdir 0,6-ya. Bunun yerinə 2-də 1 sinus 2 alfa yazmaq olardı. Hər tərəfi də 2-yə vursaq, sinus 2 alfa bərabərdir 1,2. Və sinusdan kosinus 1'i keçə bilməz. Bu da keçdi. Onda səhv oldu 1, 4 və 5. 66-cı sualımıza baxaq. 66-cı sualımızda A parametrinin neçə tam qiymətində 1 üstə gələk A'nın kvadratı bərabərdir 1, üstə gələk A sinus x funksiyası sinus x bərabərsizliyi ödənər A parametrinin hansı qiymətlərində? Öncə biraz bunu sadələşdirək. 1 çıxaq, 1 üstə gələk A kvadratı çıxaq 1, bölək A bərabərdir sinus x-ə. Sinus x-i tək saxlamaq üçün 1-i keçirdim və A-ya böldüm. Sinus funksiyası mənfi 1 ilə 1 arasında qiymətlər alır. Onda bu ifadəmiz mənfi 1 ilə bir arasında qiymətlər almalıdır. Hər tərəfi A-ya vuraq sadələşdirək. Bərabərliyi ödənər. Hər tərəfi A-ya vuraq sadələşdirək. Birinci surəti sadələşdirək. Mənfi 1, kiçik bərabərdir. 1, üstə gələk 2A, üstə gələk A kvadratı, çıxaq 1, bölək A, kiçik bərabərdir 1. Birlər getdi. Mənfi 1, kiçik bərabərdir. Hər tərəfdən də A-nı mötərcə xaricinə çıxartsam. A, 2 plus A, bölək A, kiçik bərabərdir 1. A-lar ixtisar getsə, mənfi 1, kiçik bərabərdir 2 üstə gələk A, o da kiçik bərabərdir 1. Hər tərəfdən 2-ni çıxıram ki, bu 2 yox olsun. Mənfi 1 çıxaq ki, mənfi 3 verir, kiçikdir A, o da kiçikdir. 1-ni çıxan, 2-sini çıxanda mənfi 1. A, mənfi 3 ilə mənfi 1 arasındakı qiymətləri alır. Mənfi 3, mənfi 2 və mənfi 1. Bir dənə də əlavə olaraq A-nın 0 qiymətində ödənir. A-ya 0 versək, 0, 1 ilə toplayanda 1, 1-in kvadratı 1 bərabərdir 1, üstə gələk 0-ı sinusa vuranda 0 eləyəcək. Yenə də 1 ödəndi. Yəni, A bir dənə də buradan 0 olanda, A əlavə olaraq 0-da olanda bu qiymət bərabərlik ödənir. A-nın həm bu 3 qiyməti, bir dənə də bu qiymət, 4 dənə qiymət. Əslində, bu məxrəcə görə A-nı 0 götürməməli idilər. Çünki məxrəcdə dəyişdirən 0 ala bilməz, amma bunun qiymətini götürüblər. Gecə 67-ci sualımıza. A-nın hansı ən böyük qiymətində Y bərabərdir sinus A kvadratı çıxaq 12 X üstə gələk pi bölək 6 funksiyasının ən kiçik müsbət dövrü pi bölək 2 olar. Ən kiçik müsbət dövrünün düsturu belə idi. T bərabərdir. Sinus tək olanda 2 pi bölək x-in əmsalı modulda k. Yerinə qoyaq. T-nin yerinə pi bölək 2 yazıram. Bərabərdir 2 pi bölək x-in əmsalı. X-in əmsalı da a kvadratı çıxaq 12-dir. Buradan pi-lər ixtisar getdi. Burada 1 qaldı. A kvadratı çıxaq 12-ni çarpaz vururuq. Bərabərdir. 2-ni də 2-yə vurduq. 4. A kvadratı bərabərdir 4 üstə gələk 12, 16. A da bərabərdir plus, minus 4. 68-ci sualımızda da A-nın hansı ən böyük qiymətində bu funksiyanın ən kiçik müsbət dövrü pi bölək 3-dür. 68. Yenə də pi bölək 3 bərabərdir. Kosinus tək dərəcədən olduğuna görə əsas dövrü 2 pi-dir. Bölək x-in əmsalı. A kvadratı çıxaq 30. Pi-lər ixtisar gedir. Burada 1 qarılır. 1-ə də vuranda A kvadratı çıxaq 30. Çarpaz vururuq. 3 dəfə 2, 6.
A kvadratı bərabərdə 36-ya, A da bərabərdir plus minus 6-ya. Müsbət A'nın hansı ən böyük qiyməti deyirsə, müsbət 6-nı götürdük. Burada da müsbət 4-ü götürdük. Mənfini götürmürük. 69-a baxaq. Su səthinin dalgalanması zamanı müəyyən an üçün fx bərabərdir 4 sinus 4x. 4x funksiyasının qrafik ilə modelləşdirmək olar. Buna görə 0,2 pi parçasında dalgaların neçə maksimum nöqtəsi olar. Sizə öncə sinusun tək öz qrafikini çəkəcəm. Sinusun tək öz qrafikini çəkəcəm. Sinus 0-da 0 alır. Sinus pi bölə 2-də pi bölə 2 pi 3 pi bölə 2 və 2 pi. Sinus 0-da 0 alır. Sinus 90 dərəcədə 1 alır. 1-i. 90 dərəcədə 1 aldı. Sonra sinus 180 dərəcədə 0 alır. Sinus 270 dərəcədə mənfi 1 alır. Mənfi 1. Buranı. Sinus yenə 360 dərəcədə 0 alır. Onda qrafikimiz, bax, bu formada bir qrafik olur. Bir tam dövrdə sinus bu şəkildə qiymətlər alır. Və burada bir dənə maksimumu var. Maksimum qiyməti var. Bu nöqtədə maksimum qiymət alır. Bir dənə də minimum qiyməti var. Mənfi bir minimumudur. Müsbət bir maksimumudur. İndi bizdən 4x-i tapmamızı tələb edirlər. 4x-də y bərabərdir sinus x-in. Bir tam dövrdə cəmi bir maksimumu, bir minimumu varsa, sinus 4x-in 4 dənə maksimumu, 4 dənə də minimumu olacaq. Arqumentin qiymətindən asılı olaraq. Bu, o deməkdir ki, x 4 dəfə yığılmış, qarmon kimi yığılmış vəziyyətdə olur. Öncə gəlin buranı bir neçə hissəyə bölək. Bu pi bölək 4-dür. Bu da pi bölək 8-dir. Bu 8-də 4, 8-də 2, bu da 8-də 3. 8-də 3 pi. Pi bölə 8 qoysaq yerinə pi bölə 2 alır. Pi bölə 2-də 90 dərəcəni alırdı. Bu qiymət olur. Gəlir buradan keçir. Burada mənfi bir qiymətini alır. Və burada keçir. Hələ sadəcə bunu təsəvvür edirəm sizin üçün. Sadəcə bir hissəsini. Bir. Yenə də gələcək burada maksimumunu alacaq. Burada minimumunu alır. Burada dərə qiymətini və bu şəkildə. Yenə bax, bu şəkildə dalğalana-dalğalana gedir. Belə, gördüyünüz kimi 1, 2, 3, 4 dənə maksimumu var. 1, 2, 3, 4 dənə də minimum var. Başqa rənglərlə çəksəydik daha yaxşı olardı. Amma hazırda mənim yanımda başqa rəng qələm yoxdur. 4 dənə maksimum, 4 dənə minimum var. Onda sinus x funksiyasının qrafikini qurun. Neçə dənə maksimum, neçə dənə minimum varsa, argumentə vurursunuz argumentin əmsalına. 1 idi, 4-də vuranda 4 dənə maksimum, 4 dənə minimum olmuş olur. Eyni ilə 70-ci sual da onun kimidir. İndi bizdən neçə dənə maksimum nöqtəsi var? Sinus x-in özünün bir dənə maksimumu olduğuna görə 5-ə də vuranda sinus 5x-in 5 dənə maksimumu olur. 71-ə baxaq. Funksiyalar üçün uyğunluğu müəyyən edin. Sinus 3x 2-ə də vurulur. Ən böyük qiymət ən kiçik qiymətini araşdıraq. Sinusun ən böyük qiyməti 1-dir. 2-yə də vuranda 2 olur. Hazırda bu funksiyanın ən böyük qiyməti 2-dir, amma 2 qiyməti yoxdur. Funksiyanın qiymətlər çoxluğunu tapaq. Sinusun yerinə mənfi 1 qoyanda 2-yə vuranda mənfi 2, müsbət 1 qoyanda 2-yə vuranda müsbət 2. Mənfi 2-dən müsbət 2-yə kimi qiymətlər alır. 1-ə uyğun gəldi C. Bundan sonra kvadrat olanda bir dəfə 0 yerinə qoyurduq, bir dəfə də 1 yerinə qoyurduq. 0 yerinə qoyanda 0 olur, 1 yerinə qoyanda 3 olur. 3-ə vurulur, 3 olur. 0-dan 3-ə kimi B variantı.
Hazırda bunun ən böyük qiyməti 1-də aldığı qiymətdir. O da 3-ə bərabər. Belə bir cavab yoxdur. Modul funksiyası. Modul da yenə 0-dan 1-ə kimi qiymət alırıq. Kvadrat və modulanda mənfini qoymuruq. Ancaq 0-dan 1-i qoyuruq. 0 qoyanda 0 verir. 1-də qoyanda 1 verəcək. 0-dan 1-ə kimi qiymətlər alır. Ən böyük qiyməti 1-ə bərabərdir. A variantı. Sonra 72-ci suala baxsaq, yenə də ona bənzərdir. Kosinusun yerinə mənfi 1 qoyanda mənfi 2 olur. Kosinusun yerinə müsbət 1 qoyanda müsbət 2 olur. Mənfi 2, müsbət 2. 1-ə C variantı, 2-yə 3-ə. Hazırda ən böyük qiyməti 2 qiyməti idi. Burada da elə bir variant yoxdur. Burada 3 kosinus kvadratı 2x. Kvadrat olanda 0 qoyanda 0, 1 qoyanda 3. B variantı. Burada da modulda 0 qoyanda 0, 1 qoyanda 1. 0-dan 1-ə kimi ən böyük qiymətli oldu 1, Y variantı. 73-cü suala baxaq. Funksiyalar üçün uyğunluğu müəyyən edin. Bir-bir müəyyən edək. Y bərabər sinus X funksiyası ən kiçik müsbət dövrü pi-dir, xeyr səhvdir. 1, 2, 3. Biz demişdik ki, sinus funksiyası sinus 1-ci, 2-ci rübdə sinus 1-ci rübdə artır, bir də 4-cü rübdə artır. Sinus 1-də 4-də artdı. 1-ci rübdə artır, D variantı. 1-də 4-də artır, 2-də 3-də azalır. 2-ci rübdə azalır, 3-cü rübdə azalır. Elə bir variantımız da yoxdur. Sonra artma, azalma aralıqlarını dedik, mənfi müsbəti deyək. Sinus 1-ci, 2-ci rübdə müsbətdir. Birinci, ikinci rübdə müsbətdir. Bir dənə də uyğun gəlir B variantı. Kosinusa baxaq. Kosinus birinci, dördüncü rübdə müsbətdir. Birinci rübdə müsbətdir, dördüncü rübdə müsbətdir. Elə bir variantımız yoxdur. Kosinus 1-də, 2-də azalır, 3-də, 4-də artır. 3-də artır C variantı. 1-də, 2-də azalır, 3-də, 4-də artır. Kosinus birinci, ikinci rübdə müsbət deyil, xeyr, səhvdir. Sonra keçək kotangens funksiyasına. Kotangens funksiyasının əsas dövrü pi-dir, bəli, düz deyir. A variantı uyğun gəldi. Bir dənə Y variantına baxaq. Üçüncü rübdə müsbətdir. Üçüncü rübdə bəli, müsbətdir. Sinusla kosinus hər ikisi müsbət olduğuna görə, hər ikisi mənfi olduğuna görə bir-birinə də böləndə müsbət alırıq. Sonra 74-cü sualımızı araşdıraq. 74-cü sualı 1, 2, 3. Sinus funksiyası. Sinus 1-ci, 4-cü rübdə artır. 1-ci rübdə, 4-cü rübdə artır. Elə bir variantımız yoxdur. 2-də, 3-də azalır. 2-də, 3-də azalır. 3-cü rübdə azalandır. B variantı. Əlavə hansı variantımız uyğundur? Sinus 1-ci və 2-ci rübdə müsbətdir. 1-ci rübdə müsbət, 2-ci rübdə müsbət. Elə bir variantımız yoxdur. Sinus 2-də də 4-də mənfidir. 1-də sinus 1-də 2-də müsbətdir. 3-də 4-də mənfidir. 3-cü rübdə mənfi. Elə bir variant da yoxdur hazırda. Sonra keçək kosinusa. Kosinus funksiyaları 1-də 2-də azalır. 1-də 2-də azalır. A variantı. 3-də 4-də artır. İşarəsinə baxaq. Kosinus 1-də, 4-də müsbətdir. D variantı uyğundur həm də. Keçək üçüncüyə. Tangens X funksiyasının ən kiçik müsbət dövrü pi-dir. Y variantı uyğun gəlir. Həm də tangens funksiyası 3-cü rübdə müsbətdir. C variantı da uyğun gəlir. 75-ci sualımızda. Sinus alfa bərabərdir 5-də 4-dürsə, kosinus alfanı tapmaq üçün 1-dən 5-də 4-ün kvadratını çıxmaq lazımdır. 25-də 16-nı çıxsaq, 25-də 9 qalır. Kökə də çalanda 5-də 3 qalır. Kosinus 5-də 3-ə bərabərdir. 5-də 3-də 0,6 deməkdir də. C variantı. 2-yə 3-ə. Göstərimdə necə tapdıq? Kosinusu tapmaq üçün kök altında plus minus kök altında 1 çıxaq. Sinus kvadratı düsturundan
istifadə elədik. 5-də 4-ün kvadratı, 1-dən də çıxanda plus minus 1 çıxaq. 25-də 16, o da 25-də 9 qaldı. 25-də 9, buradan da çıxdı. 25-də 3, plus minus 0 tam 10-da 6. İkinciye baxaq. Sinus alfa 5-də 3-dürsə, kvadrata yüksəldəndə 25-də 9, 1-dən 25-də 9-un çıxanda 25-də 16, o da 5-də 4, 0 tam 10-da 8 verir bizə. Y variantı. Sinus alfa bərabər 2-də kökdü 2. Sinus 2-də kökdü 2-ni 45 dərəcədə alır. 45-də 2-yə vuranda 90 edir. A variantı. Alfa ilə qonşu olan bucaq ondan 3 dəfə böyükdür. 45 dərəcənin qonşusunu tapmaq üçün 180-dən 45-ini çıxırıq, eləyir 135. 135 də 45-dən həqiqətən 3 dəfə böyükdür. Buna bir dənə də B uyğun gəlir. Ondan əlavə A, B, C-ni yazdıq, D qaldı. 3-cü rübə aiddir. Bucaq 3-cü rübə aiddirsə, sinusu müsbət elə bir şey deyə bilmirik. 3-cü rübün sinusu mənfidir, sinusu mənfidir, sinusu mənfidir. Ona görə 3-cü rübə aid olan cavab yoxdur burada. Keçək 76-cı sualımıza. 76-cı sualımızda 0-2 pi aralığında y bərabərdir bir düz xətti fx. F sinus x funksiyasının qrafik ilə kəsişmə nöqtəsi A, Gx də kosinus x funksiyasının qrafik ilə kəsişmə nöqtəsi B olarsa, A, B nöqtələri arasındakı məsafəni təyin edin. Öncə 0-dan 2 pi-yə kimi sinus x və kosinus x funksiyalarının qrafikini qururam. Biraz böyük çəkək. Bu olsun pi bölə 2, bu olsun pi. Bu olsun 3 pi bölə 2. Bu da olsun 2 pi. 2 pi. Bura 1. Bura mənfi 1. Sinus 0-da 0 alır. Sinus pi bölə 2-də müsbət 1-ə bərabərdir. Pi-də 0-a bərabərdir. 3 pi bölə 2-də mənfi 1-ə bərabərdir. 2 pi-də 0-a bərabərdir. Bu çəkdiyim kosinusun qrafikidir. Daha doğrusu sinusun qrafikidir. Sinus. Kosinusun qrafikini quraq. Kosinus 0 dərəcədə 1-ə bərabər olur. Kosinus 0 dərəcədə 1-ə bərabər olur. Pi bölə 2-də 0-a bərabər olur. Kosinus pi-də mənfi 1-ə bərabər olur. 3 pi bölə 2-də 0-a bərabər olur. 2 pi-də kosinus 1-ə bərabər olur. Kosinusun qrafiki də belə bir qrafik verir bizə. Bax, bu şəkildə bir qrafik verir. Bizdən də soruşur ki, y bərabərdir bir düz xəttini çəkin. Düz xətti çəkdik. Sinus oxu ilə kəsişdiyi nöqtəni A ilə işarəliyin. Bura A-dır. Kosinusun kəsişdiyi nöqtəni, kosinusun iki nöqtədə kəsişir. Buranı da B yaza bilərik, buranı da B yaza bilərik. Amma iki nöqtə arasındakı məsafə ən böyük məsafə qəbul olunur. Buradan bura kimi. 2 pi-dən ədəd oxu üzərində Ədəd oxunun üzərində 2 nöqtə arasındakı məsafəni tapmaq üçün sağda yerləşəndən solda yerləşəni çıxmaq lazımdır. AB məsafəsi bərabərdir 2 pi çıxaq pi bölə 2. 2 nöqtə arasındakı məsafə. 2-də 4 pi çıxaq pi, o da bizə verir 2-də 3 pi. 77-ci suala baxaq. 77-ci sualda da bizə deyir ki, 0-2 pi aralığında mənfi bir düz xəttinin sinus x funksiyasının qrafik ilə kəsişməsini, indi mənfi bir düz xəttini da bu şəkil üzərində çəkəcəm. Mənfi bir düz xəttinin sinusla kəsişmə nöqtəsi sinus buydu. Sinusla kəsişmə nöqtəsini A ilə işarə eləyin. Kosinusla kəsişmə nöqtəsini isə B ilə işarə eləyin. Bu da B-dir. İki nöqtə arasındakı məsafəni tapın. Bura 3 pi-dir. 3 pi-dən pi-ni çıxmalıyıq. 3 pi bölə 2 çıxaq pi. Ortaq məxrəcə gətiririk. 2-də 3 pi çıxaq 2 pi. Pi bölə 2. Sonra 78-ci suala baxaq. 78-ci sualda sinus x funksiyasının mənfi pi 2 pi aralığındakı maksimumu A nöqtəsi ilə minimumu B nöqtələri ilə göstərilmişdir. Bu 3 nöqtənin birləşməsi nəticəsində alınan ABC üçbucağının sahəsini tapın. Deməli, mənfi pi-dən 2 pi-yə qədər qurmalıyıq.
Biraz böyük quracağam. Bura olsun mənfi pi bölü 2. Burada olsun mənfi pi. 1. Mənfi 1. Hatta biraz aşağı mənfi 1. Bura 0'dır. Bura pi bölü 2'dir. Bura pi'dir. Bura 3 pi bölü 2'dir. Burada 2 pi'dir. Grafikimizi quraq. 0 dərəcədə 0 alır. Pi bölü 2 də 1'ə bərabərdir. Pi'də sinus 0'a bərabərdir. 3 pi bölü 2 də mənfi 1'ə bərabərdir. 2 pi də 0'a bərabərdir. Bu şəkildə. Həmçinin mənfi pi bölü 2 də mənfi 1'ə bərabərdir. Pi də 0'a bərabərdir. Bu cür bir grafik verir bizə. Funksiyasının maksimumunu A nöqtəsi ilə hazırda yalnız bir dənə maksimum var. A nöqtəsi maksimum ən zirvə qiymət deməkdir. Minimumları isə B və C nöqtələri ilə işarə edin və alınan üç bucağın sahəsini tapın. Belə bir üç bucaq alınır burada. Belə bir üç bucaq alınır. Və biz həmin üç bucağın sahəsini tapmalıyıq. Üç bucağın sahəsi oturacağı vuraq hündürlüyü hasilinin yarısına bərabər olmalıdır. Oturacaq buradan bura qədərdir. Oturacaq arasındakı AB məsafəsini tapmaq istəyiriksə bu C-dir. BC məsafəsini tapmaq istəyiriksə sağda yerləşəndən solda yerləşən çıxmalıyıq. BC bərabərdir. 3 pi bölək 2 çıxaq mənfi pi bölək 2-yə. O da üstə gələk 3 pi bölək 2 üstə gələk pi bölək 2 bizə verir 3-də 4 2-də 4 pi yarıya da böləndə 2 pi. Hündürlüyün tapası olsaq, üç bucağın hündürlüyü buradan bura qədər məsafədir. Bura mənfi 1-dir. Bax, bura mənfi 1-dir. Burada müsbət 1-dir. Arada məsafə necə olur? 1, 1, 2. H da bərabərdir 2-yə. Üç bucağın sahəsini tapanda oturacağı vuraq hündürlüyü bölək 2 düsturundan istifadə edirik. Gəlin, indi hesablayaq. S bərabərdir. 2-də 1, vuraq oturacaq 2 pi'li, hündürlüyü də sadəcə 2 idi. 2-lər ixtisar getdi, 2 pi qaldı. Keçək 79-cu sualımıza. Fx kosinusun qrafikini 0-2 pi aralığında qurun. Bura 0-dır, bura pi bölə 2-dir, bura pi-dir, bura 3 pi bölə 2 nöqtəsidir, bura isə 2 pi nöqtəsidir. 1, mənfi 1 qiymətləri. Kosinus 0-da 1 alır. 90-da 0 alır. Pi-də mənfi 1 alır. Kosinus 3 pi bölə 2-də 0. 2 pi-də yenə 1 qiymətini alır. Qrafiki çəkəsi olsaq, qrafikimiz bu şəkildə bir qrafikdir. Və həmin qrafikin maksimumlarını, minimumlarını təyin edək. Maksimumunu A və B. 2 dənə maksimum olduğuna görə buna A deyirik, buna B deyirik. Minimumunu isə C nöqtəsi ilə qeyd edin və alınan üç bucağın yenə sahəsini tapın. Burada bir dənə belə üç bucaq alınır bu şəkildə. Və həmin üç bucağın oturacağı sıfırdan hara kimidir? 2 pi-yə kimidir. Oturacağın məsafəsini tapanda sağdakından soldakı qiyməti çıxmaq lazımdır. 2 pi-dən çıxırıq sıfırını. O da bizə verir 2 pi. Hündürlüyü bu məsafədir. Bu məsafə 1, aşağıdan da mənfi 1-nə məhdudlaşıb. Bunlar arasındakı parça mənfi 1, 1. Yuxarıdakından aşağıdakını çıxıram. H da bərabərdir. 1, çıxaq mənfi 1, bizə verir 1 üstə gələk 1, 2. Sahəni tapanda 2-də 1 oturacaq. Oturacağımız AB idi. Vuraq hündürlük. 2-lər ixtisar getdi, qaldı 2 pi. Çox maraqlı bir sual idi. 80-ə baxaq. 0-2 pi aralığında sinus x və kosinus x funksiyalarının kəsişmə nöqtələrini qurmalıyıq. Gəlin quraq. Yenə biraz böyük çəkəcəm bunu da.
Burası sıfırdı. Sıfırdan pi bölü 2'ye kadar. Hatta biraz böyük çekeyim. Pi bölü 2 burada olsun. Bura 1'di. Burada mənfi 1'di. Sinus sıfırda sıfır alır. Sinus pi bölü 2'de maksimum qiymətini alır. Bu şekilde olur. Və sonra gəlib pi'de de minimum qiymətini alacaq. Ama hələ ki o bizə lazım deyil. Elə belə çəkdik. Bu sinusdur. Kosinus sıfırda 1 alır. Sıfırda 1 alır. Pi bölü 2'de sıfır alır. Kosinus da bax, bu şekilde gəlir. Bu şekilde gəlir və aşağıya gedir. Hazırda bu hissə bizə lazım deyil. Nə də bu hissə lazım deyil. Kəsişmə nöqtəsi hansı nöqtə oldu? Biz bu nöqtənin, bu nöqtədən x oxuna qədər məsafəni təyin eləməliyik. Funksiyaların kəsişmə nöqtəsinin o x-ə qədər məsafəni təyin edir. Funksiyanın kəsişmə nöqtəsi harda ola bilər? Sinus x və kosinus x funksiyaları bir-birinə ancaq yeganə bucaqda bərabər olur. X bərabərdir 45 dərəcə olanda, yəni pi bölək 4 olanda. Birinci rübdən söhbət gedir. Sıfırdan pi bölək 2-yə kimi. Birinci rübdə bunlar ancaq pi 45 dərəcədə eyni qiymət ala bilirlər. Pi bölək 4-də. Hazırda bu nöqtə hansı nöqtədir? X-in pi bölək 4 qiymətində funksiyamız bu nöqtədə kəsişir. Sinus və kosinus da 45 dərəcədə hər ikisi bir-birinə bərabər olur və 2-də kökdə 2 qiymətini alır. Yəni bu məsafəniz olacaq 2-də kökdə 2. Keçək 81-ə. 81-də də pi ilə 3 pi bölək 2 aralığında kəsişmələrini deyir. Gəlin çəkək 81. Ümumi çəkəcəm. Pi bölək 2, pi, 3 pi bölək 2 və 2 pi. 1, mənfi 1. 0, öncə sinusu qururuq. Artıq bu qiymətləri əzbərdən bilirik. Bu sinusun qrafiki. Kosinus amma buradan keçir. Burada 0-a bərabər olur. Burada ən minimum nöqtəsini alır. 0-a bərabər olur. Maksimum nöqtəsini alır. Belə keçir bunun da qrafiki. Bu kosinusdur. Bu da sinusdur. İndi bizdən pi ilə 3 pi bölək 2 aralığında bunların kəsişməsini soruşur burada. Bu aralıqda kəsişir hansı qiymətlərində? Bu neçənci rübü deməkdir? Pi-dən 3 pi bölək 2-yə kimi gəlir 3-cü rübü verir. 3-cü rübdə də sinus x və kosinus x funksiyalarının bir-birinə bərabər olmağı, onsuz da həmişə 45 dərəcədədir. X bərabərdir 45 dərəcə olmalıdır. Sadəcə olaraq 45 dərəcənin mənfi qiymətlərini də alır. Sinus 45 və kosinus 45 də bir-birinə bərabər qiymətlər alır. 2-də kökdə 2 məsafənin mənfisi olmaz. Buradan bura qədər məsafə 45 dərəcədəki qiymətə bərabərdir. 2-də kökdə 2-yə. Beləliklə bir dərsimizin də sonuna gəldik. Bu cür videoların davamını gəlməyini istəyirsinizsə, kanala abunə olmağı, videolarımı bəyənərək dəstək olmağı unutmayın. Hər birinizə dərslərinizdə uğurlar arzu edirəm.